Son dəqiqə. Rusiya sərhədə qoşun yığmaqda davam edir. Müharibə olacaqmı? Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Rusiya Ukrayna ilə sərhədə qoşun toplamaqda davam edir. Axaraz xəbər verir ki, bu barədə Amerika Birləşmiş Ştatları kəşfiyyatındakı mənbələr məlumatı yayıb. Son günlər sərhədə çox sayda hərbi qulluqçu göndərilib, məlumatda qeyd olunub, deyə Axarazdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.